Apelsin yeyirəm. Portağal. Bax bir dənə. Niyə? Çünki C vitamini ilə zəngindir. Çünki immuniteti gücləndirir. Çünki ürək və qan damar sistemini tənzimləyir. Sonra kollagen istehsalını bədəndə artırır. Bu da sizin dərinizi daha gözəl, daha parlaq görsənməyinə kömək eləyir. Liflərlə zəngindir. Bağırsaqlarınızı işlək saxlayır, qəbz olmağa qoymur. Bir sözlə, antioksidantlarla zəngindir. Xolesterini tənzimləyir. Dediyim bütün məlumatlar dəqiqdir. Bu bir mənalıdır. Ona görə də yüngül meyvədir də, yəni belə deyək. Məsələn, qəlyanaltılarda zadda yeyə bilərsiniz.